Salam, əziz, dəyərliz izləcilər. Bu gün sizə buğa bürcünü təqdim edirəm, əzizlərim. Bax, buğa bürcündə olanlar. Elə bir özünüzü qorxu altına q almışsınız. Baxı, 2 ay içində mücadilələriniz olmuş. Sahib olduğunuzu bək saxlayacaqsınız, dəyərləndirəcəksiniz. Bəzi insanları da bu həftə süzgəcdən keçirəcəksiniz. Yəni sevgi həyatında da seçimlər edəcəksiniz. Yeni bir işə başlamaq üçün uyğun bir vaxt, yəni uyğun bir vaxt deyil düşünəcəksiniz elə bir. Hər tərəfdən gələn qismətlər bax sizə tərəf gələr iksiz qərarlı olacaqsınız. Bak üzərinizdə nəzər neqativ var elə bir. Bəzilərinizdə elə bir geri atma addımlar var. Amma bu döyəm sizə fürsətlər gələcək, bir hesablaşma vaxtı ola bilər bəzilərinizdə. Durmadan bax hərəkətli ola biləcəksiniz. Düzdür, bəzəniz biraz hisslil, sinirli ola bilərsiniz. Gözləmədiyiniz bir dəyişikliklər ola bilər. Adında bax s hərfi, r hərfi, a hərfi. İçiniz o qədər dolududu ki, elə bir anidən partlaya bilərsiniz. Biraz ayın 4-dəndən sonra deyəndə 5-i, 4-ü 5-i biraz diqqətli olun. Mübahisələrə diqqət edin, mübahisələrdən kənar durun. Çünki çox dolmusunuz, içiniz dolududu bəzilərinizin. Əqrəb bürcündən olandan bir təklif ola bilər, bir barışıq arada bir incikli varsa barışıq ola bilər. Sevgi həyatınızda sıxıntı var elə bir. Sevinç göz yaşlarınız olacaq. Sevgi həyatında həyatında bəzəniz haqq ortada bir haqsızlıq oldu. Ayın ikisinə diqqət edin. Səyahətə çıxacaqsınızsa ayın ikisi biraz yəni e, gec gedin, biraz gecikdirin və ya ondan öncə gedin. Çünki bəzi problemlər ola bilər həyatınızda. Bir də əzizlərim, sağlamlığınıza biraz fikir verin. Çünki anidən sağlamlığınızda problem ola bilər. Zirvədəsiz bəziləriniz. Bax, şəxsi həyatınızda da şanslarınız yüksək olacaq. Həyatından getmiş bəzi insanlar ki var, onlar geri dönəcəklər. Yəni şans verməyinizi istəyəcəklər onlara. Verməyə də bilərsiz bəziləriniz. Çox yoruldunuz elə bir. Yəni bəzələri sizi elə bir qiymətsiz kimi qiymətləndirdilər. Bax bu bu sizə çox dəyir, çox təsir elir. Artıq yaxın insanlardan, ətrafındakı insanlardan huzur istəyirsiniz, artıq yoruldunuz deyirsiniz. Gözəl bax, ayın birindən bax təzə ilə qədəm qoyacaqsınız. Dekabr ayına qədəm qoyacaqsınız. Dekabr ayında gözəl işləriniz ola biləcək, qazanclarınızı əldə edə biləcəksiniz. Hədəflərinizə doğru gedəcəksiniz. Hədəfləriniz də var. Hətta ümumi nəticədən bir məmun qalacaqsınız. Hətta digərdim ki, bax çıxır deyənə deyirəm ki, sevinəsiz əzizlərim. Yaz aylarında fiziki işlərinizdə, bizneslə olan sahənizdə müvəqqətlər qazanacaqsınız, əzizlərim. İnsanlara qarşı köklü dəyişikliklər edəcəksiniz ciddi bir xəstəliklər görünmür. Yüngülvari soyuqdəymə, qrip, adi bəzi samcılar, yəni yəni üzərinə düşsəz bu xəstəliklərdən də xroniki xəstəliklərinizdən də yavaş-yavaş uzaq olacaqsınız. E, axır vaxtla biraz ehtiyatla hərəkət edirsiniz. Yəni ehtiyatsız etdiyinizin ucubatından e, yəni kiçik qəzalara düşər ola bilərsiniz. Bax bu, bu həftə Yəni görsənir ki, ehtiyatsız hərəkətlərinizdən ola bilər. Ona görə biraz diqqətli olun. Ba nəqliyyatda da çıxır ki, sizə bax xəbərdarlıq çıxdı bu fincanda. Yəni nəqliyyat yollarında da biraz yol hərəkətlərində də diqqətli olun bu həftə. Gizli bəzi planlar var burada. Elə bir ətrafınızda bəlkə qarşı tərəfin gizli planları sizə təklif ola bilər. Onun icrasından biraz uzaq olun. Baxı, yeni dostlar həyatınıza gələcək. Onların sayəsində maliyyə vəziyyətiniz elə bir deyim sizə də 3-4 aydan sonra çox yax yaxşı olacaq. Yaxşıya doğru gedəcəksiniz. Hətta maşınınız yoxdursa və ya maşınınız varsa dəyişə bilərsiniz. Yoxdursa maşın sahibi ola biləcəksiniz. Maddiyatla qazanclarınızı əldə edəcəksiniz. İmzalarınız, anlaşmalar, sözləşmələr ola biləcək. Necə qazanım, necə edim düşünəcəksiniz bu həftə. Və miras yolu ilə gələn, onunsa elə bir ev əlavə bir mülkünüz varsa, oradan gələn kirayə yolu ilə gələn gəlirləriniz ola biləcək. Qalan, yarım qalan işlərinizi tamamlayacaqsınız. Bax, bəzi burada qadınlar üçün baxı çıxır ki, qadın həkimdən müraciət edə bilərsiniz. Qadın xəstəliyi ilə əlaqəli bəzi problemləriniz ola bilər. Həkimə müraciətiniz edin əzizlərim. Mən həkim məsləhəti alın. Yeni qəşəng bir işləriniz olacaq, bir xəbər olacaqsa işlənə əlaqəli. Bir sevginiz bitə bilər birilərinin elə bir gizli saxlanan bəzi şeylər üzə çıxa bilər, aydınlığa çıxa biləcək. Diqqət edin, aldadılmalar ola bilər. Yəni seçimlərinizi doğru etsəsəz asanlıqla yolunuz keçib gedəcək. Yeni yollarınız olacaq, macəralar olacaq sizlər üçün. Yavaş-yavaş hərəkətə keçəcəksiniz. Bəzi layihələriniz varsa, yəni gözəl həftədə onu tamamlayacaqsınız elə bir. Çox insanları həyatınızdan çıxardınız, çünki o insanlar sizə zərər toxundurdu, zərər verdi elə bir. Hətta bəzi dostlar var ki, sizə yəni sağlamlığınıza belə zərər verdilər. Övladınız da sınaqdan qazana bilər, ya özünüz sınaqdan qazana bilərsiniz. Baxt yatm etdiniz və ya yatırım etmək istəyirsinizsə, birləri sizi doğru yol yönəldərək, doğru yola yönəldərək qərar alacaqsınız. Qərarınızın da arxasında duracaqsınız. Hisslərinizə güvənəcəksiniz. Görüşmələriniz ola biləcək. İçində bəzilərinizin vəsvəsə, qorxu var. Hər yerdən bir qorxu gəlir içinizə. Həycan var içinizdə bəzilərinizin. Amma öz hisslərində haqlısınız siz. Qarşı tərəfə biraz güvənməməkdə haqlısınız. Bağ əlinizdə çünki bir şəkil görürəm. Bax çıxır ki, şəkllə baxaraq hər şeyi açıq görəcəksiniz. Biraz can sağlamlığında bəzilərinizdə zəiflik var, qan azlığı var, bəlkə də vitaminsizlik var bəzinizdə. Bax güvəndiyiniz həkimdən analizin cavabını alacaqsınız. Bax arxanıza baxmadan bir qapını bağlayacaqsınız elə bir. İstəmirsiniz o qapını kimlərəsə açmaq? Özünüzü yavaş-yavaş çox yaxşı hiss edəcəksiniz. Yatırımdan gələn maddi vəsait əlinizə gələ bilər. Qismətdisiniz, sıxıntılarınız azalacaq. Borcunuz varsa, borcdan yavaş-yavaş qurtaracaqsınız. Gizli bir görüşməniz ola bilər. Mirasla əlaqəli üzləşməniz ola bilər. Sizinlə maraqlanan birləri, bax gizli görüşmələriniz, bax biri də sizinlə maraqlanır, sizi izləyə bilər. Bəlkə də biri ilə görüşürsünüz, o məhəllənizdə yaşayır. Bilə bunu biləcəklər elə bir. Yəni bu sevgi sizin bir sözlə deyim ki, bu sevgi sizin başınıza gələ bilər, diqqətli olun. Yəni bu ortaya çıxa bilər. Bəzi mübahisələr ola bilər. Hər bir şeyin çözümü var, əzizlərim. Yəni anidən sinirlənə bilərsiniz. Yorucu bir çalışmaların var elə bir kariyeranızla əlaqəli, iş həyatınızla əlaqəli planlarınızda ruhunuzu rahat edəcəksiniz. Çevrəndə bax hərəkətlənmə ola biləcək. E, amma bu həftə dostu, yoldaşı yaxşı seçin əzizlərim. Səyahətiniz ola bilər. Çalışın bax bu həftə, tək bu həftə deyil, çalışın həyatınızdan şikay şikayətçi olmayın əzizlərim. Yoruldum deməyin. Düzdür, insanı yoruluruq əlbəttə bəxtim yoxdur deməyin. İnşallah huzurlu olacaqsınız. Mümkün olduqca pozitiv olun əzizlərim. Sizin əlinizdə bəzi məlumatlar alacaqsınız. Bacarığınızla irəli addımlar atacaqsınız. Ki iş fürsəti əlinizə ayağınıza gələcək. Oturduğunuz yerdə baş bir sənət öyrənəcəksiniz. O sənətin də arxasında gələcəksiniz. Yaxşı pullar qazanacaqsınız. Çox əziyyət çəkdiniz. Gələcəyə artıq addımlar atırsınız. Yəni maddi itkiləriniz də çox oldu həyatda. O da bilirsiniz, güvəndiyinizdən, qarşı tərəfə inandığınızdan güvəndiyiniz insanlardan məsləhət ala biləcəksiniz. Övladınıza ev almaq istəyirsiniz, düşünürsünüz, bir yatırım etmək istəyirsiniz övladınızla əlaqəli və bir yerə gedəcəksiniz. Elə bir yerə gedib orada oturabilmirsiniz. Nə oturduğunuzu bilməyəcəksiniz, nə yediyinizi bilməyəcəksiniz. Çünki evdən tez-tez sizə zəng gələcək, sizi axtaracaq. Evdə sizi narahat edən bir illəri var. Bir kişi ilə bir əsəb keçirəcək bir qadın. Vaxtı ki o kişinin elə bir e, yüklərini daşıdınız, daşıdı, əlinizdən gələni ona yaxşılıqlar etdiniz, maddi vəsait köməyinizi etdiniz. E, amma indi siz pissiniz. Yəni o boyda yaxşılığın qabağında, o qədər yaxşılıqlar etdiniz, ona üzülürsünüz. Etdiyiniz yaxşılığın qarşılığını görmədiyinizə görə üzülürsünüz. Əlinizə bəzənizin əlinə biraz maddi vəsait gec-gec gələ bilər, biraz düşünə bilərsən, sıxıla bilərsən, sıxılmayın. 3 ayın içində dəyişikliklər olacaq həyatınızda. Baxı, bir qadın elə bir bax kişi fiquru çıxdı ki, bax bir qadın bir kişinin arxasınca rituallar mı edir? Yəni o kişi geri qayıtsın, onun üçün işlər mi görür? Bax. Bir az özünüzü, yəni təmizliyin, biraz quruxuşun tökdürün bilən insanın yanında və ya Nas Fələq surəsini oxuyub tez-tez için. Yəni sizə qarşı bir lə ritual edir. Düzdür, bu ritualı etsə də biraz əziyyət çəkirsin, sıxıntılar, boğuntular olur hər yerdən sizdə. Bunlar da keçib gedəcək. Siz dualar oxuyub özünüzü təmizləsəz, əzizlərim. Lazım olmayan elə bir əşyalarınızı çıxaracaqsınız evdən. biri mühafizə işinə düzələ bilər. 3 nəfər bir yerdə elə bir güc birliyi edəcəksiniz elə bir oturduğunuz yerdə bəzi işlər görmək istəyəcəksiniz. birlilərlən bir inad edəcəksiniz elə bir. Evdə olan birləridə onunla bir inadınız ola bilər qarşı tərəfi çox düşünürsünüz. Biraz alım-satımda nə isə biraz diqqətli olun. Diqqətinizə görə var olun. Sağ olun, nəzəriniz.